Biz də Azərbaycanda nədənsə düşünürlər ki, siyasi partiya məs'ul üzv məsələsidir. Amma siyasi partiya üzv məsələsi deyil. Siyasi partiya ideologiyadır, proqramdır, tezislərdir, hakimiyyətə gəldikdən sonra quracağı sistem və quracağı, atacağı addımlarla bağlı xalqın məlumatlandırılmasıdır. Qanunvericilikdə siyasi proseslərlə bağlı nəzərdə tutulan bəzi maddələr ölkədəki ab-havaya uyğun deyil. O sözləri Kanal 12-nin önündə çıxışı zaman Real Partiyasının icra katibi iqtisadçı Natiq Cəfərlisə söyləyib. Qanun adı altında siyasi partiyaları belə dar çərçiviyə salıb məhdudiyyət yaratmaqlarını doğru hesab etmirik. Partiyaların üzvlərinin nə qədər olması önəmli deyil. Hakimiyyətə gəldikdən sonra atacağı addımlarla bağlı xalqa məlumat verməsi və ideologiyasının olması vacibdir, deyə o əlavə edib ə qəbul olunmuş qanun, artıq qüvvədə olan qanun layihəsi siyasi partiyanın fəaliyyətindən daha çox sanki bir MMC-nin, bir, nə bilim, hüquqi şəxsin və ya hələ biznes strukturunun fəaliyyətini tənzimləyən qanunlara bənzəyir. Çünki siyasət başqa bir aləmdir. Siyasət başqa bir dinamikası var. Ona görə də qanunvericilikdə nəzərdə tutulan bəzi maddələr və ümumiyyətlə bu qanunun özünün ruhu Siyasi proseslərlə bağlı ölkədəki abuhavaya və ümumiyyətlə keçiləcək yola uyğundur. Yəni siyasət fəlsəfəsinə uyğun deyil. Söhbət o 5000 üzv sayından da getmir. O məsələnin texniki tərəfidir, necə deyirlər. Mahiyyət etibarıyla siyasi partiyaları dar bir çərçiviyə salmaq və siyasi partiyaların fəaliyyətində çoxlu sayda məhdudiyyətləri yaratmaqla bir domokul quluncu kimi bu qanunu siyasi partiyaların başının üzərindən asmaq ə prinsipi götürülmüşdü. Bunu biz məqbul saymadıq. Bir də Azərbaycanda nədənisə düşünürlər ki, siyasi partiya məsüz üzv məsələsidir. Amma siyasi partiya üzv məsələsi deyil. Siyasi partiya ideologiyadır, proqramdır, tezislərdir, hakimiyyətə gəldikdən sonra quracağı sistem və quracağı, atacağı addımlarla bağlı xalqın məlumatlandırılmasıdır. Amma sanki bir instinkt var, Sovetdən qalma bir instinkt var. Bu kommunist partiyasının kütləvi sol bir partiya olduğunu bilirik. Yəni nə qədər ona partiya demək də ideologiyası olsa da açığın deyək, amma siyasi partiya kimi alternativsiz fəaliyyət göstərirdisə buna siyasi partiya demək də o qədər də doğru deyil, amma hər halda kütləvilik əsas götürülürdü. Bu da 19-20-ci əsrin ortalarının dünyadakı sol konsepsiyasına uyğun idi. Postsovət məkanının bir çox ölkələrində, o cümlədən də Azərbaycanda ona ona bənzər partiyalar yarandı, o cümlədən Azərbaycanda İktidarda olan Yeni Azərbaycan Partiyası da məs kütləvililiyi əsas gətirərək, ha bilm 100 minlərlə özünü olmağı önə çəkdilər. Proqramları yox, tezisləri yox, proqram sənədləri yox, ideologiyaları yox. Bu günə qədər də məsələn iktidar partiyasının ideoloji xəttinin nədən ibarət olduğunu biz insanlar bilmirik. Yəni rəqibləri biz belə bilmirik. Bu onlar sağdır, soldur, millətçidir, sosial-demokratdır, liberaldır. Hansı xətti götürüblər? Hansı xətt ideoloji xətt bunlara yaxındır? Onla bağlı heç ə, özləri də belə ə, açıqlama verməyiblər bu günə qədər. Amma kütləviliyə əsas gətiriblər.